Xalena dilə raz rus dilində çotya. Başım ağırdır, çox danışdım bu gün. Nəsə qazala, mehman abi, sevgilimdən ayrılmışam. <coughs> sevgilimdən ayrılmışam. Ürəyim <coughs> bir dönəmə görə, yəni 2022-ci il vaxtına görə oğlanlarımızız 100%-nin nə biləcəyəm 50%-ni normal, 50%-nin də da Alfonso daşma getdiyinə görə indiki zamanədə kulminasiya nöqtəsinə görə ayrılan insanlara normal baxırıq canım mənim. Ayrılmayan insanlara hər hazırda anormalcasına baxılır. Çünki kulminasiya nöqtəsinə görə xalalar xalalar qızlardan daha çox sevilirlər, çocaylar kamekalar, bağlar, evlər, siz də məbəğə başın otellər TikTok-da da gördüyünüz kimi hamısı xalalardan ibarətdir canım mənim. Yəni cavanlara, qızlara baxan yoxdur bəcəyim. Körpə körpə gözəl gülcək qızlar oturublar, canlı açırlar üzlərinə tren yoxdur. Ancaq xalalardı, at oynadılar, qazan doldururlar, qaz vırırlar. Yəni bu kulminasiya nöqtəsinin kulminasiya nöqtəsinə görə bu gün səbə bəziləri oğlanları da evləndirib gəlin gətirəcəklər. Amma özlərini elə aparırlar, elə 17-18 yaşında qızdılar. Əzrilirlər, bizülülər, bizülülər, əzrilirlər. Mən arada elə bilərəm ki, mən ondan onlardan qoca bocayım. Yəni ayrılmağınız normal bir şeydir. Çünki xalalar imkan vermir ki, qızlar ərə getsinlər, xoşbəxt olsunlar. Cavan oğlanlar tapılır, keçirdirlər caynaqlarına. Ya sağıllar, ya da sağdırırlar, böcəyim. Ya o mal olur, ya pul mal olur. Yəni ona görə də normaldır. Sən ayrılmaqda mən normal baxıram. <coughs> Heyf istəmə böcəyim. Olan şeylərdir. Yəni düzələcəy inşallah. Yəni sən əlləri qabar, fəhlə.